Alo. Ata, Can ata. mən sənə bir söz demək istəyirəm. Nədir qızım? Mən səni çox sevirəm. Can atanın ürəyi. Ata da səni çox istəyir. Niyə ağlayırsan bəs qızım? Bilmirəm. Sənə Ağlama gözəlim mənim. Ağlama. Ata da səni hamıdan çox istəyir. Sən hamıdan gözəlsən, gözəlim mənim. Hardasan? Məktəbdə. Salam ata, necəsən? Sağ ol ata, sən nətərsən? Yaxşıyam, sənə bir söz demək istəyirəm. Hə, Səni dünyadan da çox sevirəm. Sağ ol, sağ ol. Mən də səni ata. Hə oğlum. Ata, mən səni çox sevirəm. Sənə qurban olurum. Nə olmuşdu də? Heç nə. Hardasan sən? Məktəbdə. Məktəbdən yığmısan, ha? Hə.